Tək təsəllim ölümdən sonrakı heçlik ümidi idi. Orada yenidən yaşamaq düşüncəsi içimə qorxu salır və məni dəli edirdi. Mən hələ yaşadığım dünyaya öyrəşməmişkən bir başqa dünya nəyimə gərəkdi? Sadiq Hidayət. Fərqli sözünün pisə doğru təkamül etdiyi bir zamanda yaşayırıq. Kitablardan, elindən istifadə edərək sırf özünün sürüyə aid olmadığını sübut etməyə çalışan insanların yaşadığı bir dövrün içərisindəyik. Məsələn, sürü heç bir qrupa bölünmür, ancaq sürüdən ayrılan insanlar ikiyə bölünür. 1. Doğuşdan fərqli olub özünü heç vaxt sürüyə aid hiss etməyən insanlar. 2. Başqalarının fikirləri, xarici görünüş və həyat tərzi ilə özünə imic yaradıb sürüdən fərqlənməyə çalışan, əslində isə qızıl suyuna salınmış boyunbağlardan fərqli olmayan insanlar. Əgər diqqətli oxusanız, bir çox yazıcı, filosof və incəsənət adamlarının bir çoxunun ikinci qrupa aid olduğunu görəcəksiniz. Ancaq birinci qrupa daxil olan şəxslər sizi yazıları ilə məbhud edəcək. Sadiq Hidayət də birinci qrupa aid olan, çox səmimi və daxilində ağır boşluqların baş qaldırdığı möhtəşəm insan olub. Bir çoxumuz onu tanımırıq. Niyə bilirsiniz? Çünki biz məşhur olmaq üçün yazılan kitabların müəlliflərini tanıyırıq. Bestselləri oxuyub, hamı ilə eyni düşünməkdən zövq alırıq. Kəşf olunmamışı kəşf etməkdən çəkinirik. Zaman yeni düşüncə yaratmaq zamanıdır. Vaxtı keçmiş inqilablar, fəlsəfələr bizi zəhərləməkdən savaya heç nə etməz. Elə isə yeni inqilablar və fəlsəfələr bişirək, üstündən cəsarəti çək. Bütün bunların bizə verdiyi güclə hansısa həddi keçə bilmərik ki?